Bir tərəfdə həyətə çıxmağa ehtiyat edən sakinlər, digər tərəfdə binaların ətrafında məhəllədə məskən salan sahibsiz itlər. Xırdalanda yerləşən yaşayış massivlərinin birindəyik. Məhz burada olmamızın əsas səbəbi bu gördüyünüz sahibsiz itlərdir. Belə ki, burada yaşayan sakinlərin ən böyük problemi və qorxusu məhz bu sahibsiz itlərin bu ərazilərdə onlarla, yüzlərlə, bəlkə də minlərlə olmasıdır. Nə qədər istəyir sahibsiz it var, hər küçədə, hər binada, yaşayışda, evin qabağında, blokda, padvalda, hər yerdə itlər doludur. Uşaqların üstünə cumub, hamilə qadınların üstünə cumub, nə qədər maşınların üstünə qalxıb otururlar, bütün blokların ağzına girirlər. Heyvanların əlindən insanlar çox əziyyət çəkir. Balaca uşaqlar qorxurlar, məktəbə gedəndə, gələndə, valideynləri onu hər dəqiqə qarşılamalı, aparmalı, gətirməli, bu belə bir problemdir. Hücum halları çoxdur, neçə dəfə tutubdur hətta insanları. Gecə saatlarında vapşəm, yəni 8-dən sonra çölə bir insan necə çıxmaya bilər, yəni işdən çıxırıq. Bu görüntüləri ərazidə olduğumuz bir neçə saat ərzində çəkdik. Hətta çəkiliş zamanı biz də vəfalı dostlarımızın vəfasızlığının şahidi olduq. Hər gün onlarla sakin bu təhlükə ilə üz-üzə gəlir. Sahibsiz itlər xüsusilə az yaşlara hücum edir. Biz gələ bilmirik də markedə, ona görə anamız qoymur, biz arxa tərəfdən keçirik. Burada azca itlər olur deyə biz oynaya bilmirik. Bir dəfə də biz şey, anam tək başına gedəndə bir yerə, gəldi anamı it dişlədi. Bəs məsələnin həlli üçün hansı addımlar atılır? Yaşayış kompleksinin rəhbərliyindən bildirildi ki, təhlükənin ciddiliyindən xəbərdardılar. Dəfələrlə Abşeron rayon icra hakimiyyəti və bələdiyyəyə müraciət etsələr də müsbət cavab almayıblar. Hər gün, hər saat, gecə gündüz fərq edir. Gecə yatmaq olmur itlərindən. Sürü şəkilində başlayırlar orada, oyun çıxarlar, səs-küy. Yəni evdə nə uşaq yata bilir, nə sakin, nə rahat ola bilir. Onlar yəni dəfələrlə bu qurumlara müraciət olunubdur, heç bir tədbirdə görülmürdü. Sahibsiz itlərə tək yaşayış massivində deyil, demək olar ki, Xırdalanın hər küçəsində, hər tinində rast gəlinir. Şəhərə yaxın Masazır qəsəbəsində də eyni vəziyyətdir. Çox rast gəlir, hər gündəlik. Bu son 4 gündə də daha çox alır. Körpə uşaqlar o həyəcanı yaşayır. Məktəblərin ətrafı pis gündədir. Problemlə bağlı Abşeron rayon icra hakimiyyətinə sorğu ünvanladı. Bildirildi ki, sahibsiz itlərin ərazidən uzaqlaşdırılması üçün sahibsiz heyvanlara qayğı mərkəzi tikiləcək. Artıq layihə hazırlanıb. Yaxın günlərdə mərkəzin tikintisinə başlanılacaq. Məsələni diqqətə saxlayacağıq.